Yəni avtobusların və operativ nəqliyyat vasitələrinin hərəkəti üçün xüsusi hərəkət zolaqlarının çəkilişinə başlanılacaq. Paytaxt yollarında operativ nəqliyyat vasitələri və avtobuslar üçün xüsusi hərəkət zolağı çəkiləcək. Yenilik 3 və daha çox zolaqlı yollara şamil ediləcək. İşlər Bakı Şəhər İcra Hakimiyyəti, Azəryol Servis və Baş Dövlət Yol Polis İdarəsi ilə razılaşdırılmış şəkildə aparılacaq. Həmin hərəkət zolağı ilə, sırf həmin zolaqla hərəkət qadağan olunacaq, operativ nəqliyyat vasitələri və avtobuslar hərəkət edəcək, ancaq ki, kənardan, yəni onunla paralel kəsişən küçələrdən çıxan nəqliyyat vasitələri o zolağa dönmədən keçib digər zolaqla, yəni hərəkətlərinə davam edə biləcəklər. Bunun üçün ilkin olaraq 6 avtomobil yolu seçilib. Bibi Heybət yolu, Nobel prospekti Yusif Səfərov, Salatın Əskərova, Rəşid Behbudov və Əhməd Rəcəbli küçələri. Hələlik sınaq məqsədi ilə adı çəkilən yollardan 4-ündə işlər həyata keçiriləcək. Sınaq özünü doğrultusa digər küçə və prospektlərdə də tətbiq ediləcək. Xüsusi hərəkət zolağının çəkiləcəyi küçələrdən biri də Yusif Səfərovdur və hazırda həmin küçədəyik. Qeyd edim ki, bu küçədə daxil olmaqla adı çəkilən digər küçələrdə də hərəkət zolağı yolun sağ tərəfinə vurulacaq ki, avtobuslar sağda olan dayanacaqlardan sərnişinləri rahat şəkildə düşürüb mindirə bilsinlər. Başqa bir məsələ həmin yola girən digər sürücülərin cəriməsidir. Baş Dövlət Yol Polis İdarəsinin bölmə rəisi Kamran Əliyevin sözlərinə görə, cərimənin məbləği zolaq çəkildikdən sonra məlum olacaq. Zolağın rənginə gəldikdə isə bu təbii ki, digərlərindən fərqlənəcək. Şəki şəhərində elektrik dirəkləri yeni dəmir dirəklərlə əvəzlənib. Lakin ağacdan olan köhnə dirəklər götürülməyib. Sakinlər həmin dirəklərin aşmasından